Döyüşlərdə yaralanıb gələn əskərlərin ürək dağlayan görüntüləri yayılıb. Bu görüntüdə yaralı əskərin ad günü həkimlər tərəfindən qeyd olunur. Həkimlər ona tort alıblar və ürək dirək verirlər. Bu videoda isə yaralanıb ağır əməliyyat olunan əskər narkozdan ayıldıqdan sonra yuxuda danışmağa başlayır. O yoldaşlarının şəhid olduğunu və yenidən onların yanına döyüşməyə getmək istədiyini deyir. Dostlarım şəhid olub. Kim? Dostların şəhid olub? Hə. Allah rəhmət eləsin. Tuarda əməliyyatın. Bəli, çəkdim, axım gedim. Döyüşə getmək istəyirsən? Hə. Qacan? Dostlarım, yana istəyirəm. Videonun maksimum bəyənin və paylaşın ki, Azərbaycan oğullarını hamı görsün.